İstiqaməti müəyyən etmək üçün 4 əsas cəhət var. Şimal, şərq, qərb, cənub. Cəhətlərə uyğun olaraq dayanma nöqtəsini və hərəkət istiqamətini müəyyən etmək mümkündür. Başlanğıc kimi adətən şimal istiqaməti götürülür. Cəhətlərin təyin edilməsi üçün ən çox kompasdan istifadə olunur. Kompas istənilən vaxtda və hava şəraitindən asılı olmayaraq cəhəti təyin edir. Müasir mobil telefonlarda da cəhətləri müəyyən etmək üçün xüsusi proqram vardır. Lakin elə bir vəziyyət yarana bilər ki, nə kompas, nə telefon ola bilər. Bu halda cəhəti və səmti necə müəyyən etməli? Gecə qaranlıq səmada qütb ulduzu görünərsə, ön tərəf şimal tərəfi göstərəcək. Günorta, günəş göy qübbəsinin cənub hissəsində olur. Günəş şərqdə çıxır, qərbdə batır. Yer səthindəki əlamətlərə görə də üfüqün cəhətlərini təyin etmək olar. Ağac, kol və daşların şimal hissəsi mamırla örtülür. Çünki şimal tərəfdə nəmişlik çox olur. Ağac gövdəsinin qabığı şimalda kobud, cənubda hamar olur. Şimal yamaçlarda ot daha sıx olur. Qarışqa yuvalarının şimal tərəfi dik, cənubu hamar olur. Ancaq qışda bunu müşahidə etmək çətin olur. Yazda cənub tərəfdə qar daha tez əriyir. Çünki burada istilik nisbətən çoxdur. Torpaq örtüyü şimalda nəm, cənubda quru olur. Əgər bunları bilsəniz və diqqətli olsanız, istiqaməti müəyyən edə bilərsiniz.